Əvvəlcə biz hörmətli izləyicilərimizin nəzərinə çatdıraq ki, Putin Peterburq forumunda Azərbaycanla bağlı nələri deyib və Azərbaycan hakimiyyətindən razılığını necə ifadə edib. İlk növbədə Putin Azərbaycanla münasibətlərdə qarşılıqlı rəğbətin, simpatiyanın olduğunu vurğulayıb. Yəni, prinsipcə, dövlətlərarası münasibətlər dövlətlərin milli maraqlarına görə müəyyənləşməlidir. Harada milli maraq varsa, rəğbət də orada olmalıdır. Amma Putin, qeyd eləyək ki, biraz səmimilik eləyib bu yerdə və Azərbaycan rəhbərliyi ilə münasibətlərdə qarşılıqlı rəğbətin, simpatiyanın olduğunu xüsusilə vurğulayıb. Bizim hörmətli izləyicilərimiz xatırlayırlar, mən də hər zaman bunu vurğulayırdım ki, İlham Əliyevlə Vladimir Putinin arasında dünya görüş yaxınlığı var və demokratiyaya qarşı, Qərbin dəyərlərinin geniş yayılmasına qarşı ortaq maraqlar var, ortaq prinsiplər var və ona görə də bunlar özlərini yaxın hiss edirlər. Bunu Putin bütün deməli Peterburq forumunun iştirakçılarının nəzərinə çatdırıb. İkincisi, xüsusi olaraq Azərbaycan hakimiyyətini tərifləyib ki, Azərbaycanda 300-dən artıq rus dilli məktəb var. Və sonra da özü sual verir ki, nəyə görə bu qədər məktəb lazım olsun Azərbaycana? Çünki Rusiya ilə münasibətlərə önəm verirlər. Özü də bilir ki, artıq rus dili beynəlmiləl ünsiyyət vasitəsi deyil, yalnız Rusiya ilə münasibətlərdə önəmli ola bilər. Və bunu bütün başqaları üçün də yəqin eşitdirir, yaxşı bir nümunə kimi. Sonra nəyi vurğulayır Putin Peterburq forumunda? Demək, Rusiya ilə Azərbaycanın arasında ticarət dövriyyəsinin çox sürətlə artmağını vurğulayır. Artıq Azərbaycan Rusiya ticarət dövriyyəsi illik 4,6 milyard dollara çatıb. Bu, Azərbaycan və Rusiya ticarəti üçün böyük rəqəmdir. Cəmi təqribən bir 10 il bundan qabaq bu rəqəm 2 milyardın altındaydı. Son 7 ildə Azərbaycanla Rusiya arasındakı ticarət 2 dəfə artıb. Yalnız son 1 ildə 17% artıb. Bu, onu göstərir ki, Rusiyanın indi beynəlxalq sanksiyaları altında olduğu bir dövrdə Azərbaycan xüsusi canfəşanlıq edir məhz Rusiya ilə münasibətləri, ticarəti genişləndirməkdən ötürü və bu da iki tərəfli ticarətin genişlənməsində öz əksini tapıb. Bəs daha nələr var ki, Azərbaycan-Rusiya münasibətlərində mən bunların təhlükəli yaxınlaşma kimi qiymətləndirmişəm. Mən hörmətli izləyicilərimizin nəzərinə çatdırmaq istəyirəm ki, son vaxtlar Rusiya ətrafında olan bir neçə qurumu ciddiləşdirməyə çalışır. Hansı qurumlardır bu? Avrasiya İqtisadi Birliyi. Azərbaycan rəsmən bu birliyin üzvü deyil. Bu, yeri gəlmişkən vaxtı ilə yaradılıb bir 10 il bundan qabaq Avropa İttifaqına alternativ kimi. Daha çox iqtisadi məkan kimi, vahid iqtisadi məkan kimi nəzərdə tutulurdu. Amma son bir ildə Avrasiya İttifaqının keçirdiyi baş nazirlər səviyyəsində görüşlərin demək olar ki, hamısında Azərbaycanın baş naziri iştirak edib. Bu, onu göstərir ki, tədricən Azərbaycan bu qurumda iştirakının səviyyəsini artırır. Düzdür, Azərbaycan dediyim kimi rəsmən üzv deyil bu quruma. Amma əgər bütün toplantılarında iştirak edirsə və Rusiya ilə də ticarətini çox sürətlə artırırsa, bu deməkdir ki, faktiki Azərbaycanı İlham Əliyev artıq bu Avrasiya İqtisadi Birliyinə qoşmuş kimidir. Sonra nələr baş verir? Rusiya beynəlxalq aləmdə təkləndiyinə görə əlinin altında olan vasitələrdən maksimum istifadə edir. MDB-ni ciddiləşdirməyə çalışır. MDB-nin bütün qurumlarını formalaşdırmağa çalışırlar. Təsəvvür eləyin, MDB-nin parlament spikerlərinin ayrıca forumları var, nazirlərin hamısının ayrıca forumları var, Təhlükəsizlik Şurası katiblərinin forumları var, xüsusi xidmət orqanlarının forumları var, keçmiş Sovet İttifaqına bənzər strukturlar formalaşdırılır. Və bütün bu toplantıların hamısında Azərbaycan iştirak edir. Hətta MDB-nin dövlət kütləvi informasiya vasitələrinin də şurasını yaradırlar. Yəni, hətta təbliğatı necə aparmaqla da bağlı, necə vaxtı ilə Kremldən gəlirdi belə tapışırlar, indi də artıq Rusiya çalışır ki, MDB-də vahid informasiya siyasətini də həyata keçirsin. Bütün bu prosesdə Azərbaycan yaxından iştirak edir. Bunu da mən çox təhlükəli hesab edirəm. Rusiya Azərbaycanla Ermənistan arasında gedən sülh danışıqlarına çox qısqanclıqla yanaşır. Buna qarşı olduğunu heç gizlətmir. Çox açıq şəkildə Azərbaycanın ərazi bütövlüyünün etiraf etdirilməsində
önəmli rol oynamış Avropa İttifaqını və ABŞ-ı Azərbaycanla Ermənistan arasında sülh əldə etməyə can yandırdıqları üçün, çalışdıqları üçün qınayırlar. Çox açıq şəkildə deyirlər ki, bu sülh yalnız Moskvada əldə oluna bilər və bizim də adımızdan, heç İlham Əliyevdən, bizdən soruşmadan elan edirlər ki, Azərbaycan buna razıdır. Yəni, bütün dünyaya nümayiş etdirirlər ki, Azərbaycanın adından danışa bilərlər, amma Ermənistan razılıq vermədiyi üçün bu sülh prosesi Moskvada aparılmır. Nəhayət Ermənistanın israrından sonra Rusiya barışıb ki, bu sülh prosesi görünür Moskvada alınmayacaq. İndi şərt qoyublar ki, Moskvada alınmırsa, deməli, heç bir qərb paytaxtında da bu olmamalıdır. Hansısa bir neytral üçüncü bir yerdə, Qazaxıstanda, Gürcüstanda, sərhəddə, baxın, Azərbaycan hökuməti dərhal bu tezisi oradan əxs eləyib, Kremldən gələn bu tezisi və indi bir çox bəhanələrlə qərb ölkələrindəki görüşləri pozur. Ya Qazaxıstanda keçirilir bu tədbirlər, ya Gürcüstana təklif olunur, ya sərhəddə görüşlərin keçirilməsi təklif olunur. Kreml necə deyirsə, Azərbaycan rəhbərliyi də o şəkildə həyata keçirir bütün bu prosesləri. Ümumiyyətlə, Azərbaycanla Rusiyanın arasındakı yaxınlıq bütün sferalarda görünür. Biz hamımız şahidik ki, demək, Putinin canlı yayında çıxışları az seviyyədə göstərilir. Azərbaycanın kütləvi informasiya vasitələrində, dövlətin nəzarətində olan kütləvi informasiya vasitələrində Rusiyanın siyasəti, imperiya siyasəti, əslində bizi təhdid edən siyasəti çox açıq şəkildə təbliğ olunur. Hətta bu yaxınlarda, məsələn, Xan kəndində konsulluq açmaq kimi, əslində bizim daxili işlərimizə qarışmaq məqsədi güdən. Çünki orada nəinki Rusiya vətəndaşı, heç Azərbaycan vətəndaşı da bu saat yaşamır. Boşdur Xan kəndi. Orada konsulluq yaratmaq, kəşfiyyat şəbəkəsi yaratmaq cəhdidir. Rusiya pasportu verilmiş erməniləri Xan kəndinə qaytarmaq cəhdidir. Yeni təxribatlar törətmək cəhdidir. Amma Azərbaycan hakimiyyəti hətta ona da adekvat cavab vermədi. Ümumiyyətlə, Rusiyadan gələn hər şeyi qəbul edirlər. Sonra nə baş verir Azərbaycan-Rusiya münasibətlərində, hansını ki, mən təhlükəli hesab edirəm? Beynəlxalq səviyyədə Azərbaycanla Rusiya oxşar eyni mövqedən addımlar atırlar. Baxın, deməli, hər iki ölkənin siyasi rejimi girişib son vaxtlar Afrikadakı geridə qalmış, 30 il, 40 il hakimiyyətdən əl çəkməmiş diktaturalarla işləməyə. Deməli, əvvəl Moskva dəvət eləyir, bir-iki aydan sonra deməli həmin şəxslər Azərbaycana rəsmi səfərə gəldilər. Eləcə də dünyanın başqa coğrafiyasındakı bütün avtoritar rejimlərlə həmahəng eyni mövqeydən çıxış eləyir Moskva və Bakı. Çox təəssüf ki, Azərbaycanın rəsmi hakimiyyətin bu cür özünü aparır. Sonra təhlükəli nə baş verir? Məsələn, bu yaxınlarda bilirsiniz ki, demək, İsveçrədə Ukrayna ilə Rusiya arasında sülh əldə olunması məqsədi ilə, daha doğrusu Zelenskinin sülh təşəbbüslərinə dəstək məqsədi ilə 100-dən artıq dövlətin iştirakı ilə sülh sammiti keçiriləcək. Bu, əslində, Ukraynanın mənafeyinə uyğundur ki, Rusiyanın o təklif elədiyi Ukrayna torpaqlarını işğal üzərində faktiki işğalı qanunləşdirmək təşəbbüsü olan sülh danışıqlarına qarşı öz alternativ mövqeyini qoysun ki, Ukraynanın 1991-ci il sərhədlərinin bərpa olunması şərti ilə sülh əldə oluna bilər. Böyük bir forumdur, 107 ölkə artıq razılığını verib. Məsələn, Azərbaycanda bu barədə heç nə deyilmir ki, Azərbaycan hakimiyyəti bu sülh sammitində iştirak eləyəcək, yoxsa yox. Amma artıq bu bilinir. Necə bilinir? Rusiyanın Xarici İşlər Nazirinin müavini açıqlama verdi ki, MDB-dən heç kim ora getməyəcək. Baxın, deməli, bizim əvəzimizə artıq Kreml həll edib. MDB üzvü olan ölkələrin heç biri həmin sammitə getməyəcək. Biz hələ Azərbaycanın rəsmi hakimiyyətinin mövqeyini görməmişik, eşitməmişik. Amma bizim əvəzimizə artıq İlham Əliyev bu səlahiyyəti verib ki, Rusiyanın Xarici İşlər Nazirinin müavini bütün dünyaya bəyan edir ki, MDB-dən ora heç kim getməyəcək. Amma məsələn, qardaş Türkiyə gedir, həmin sammitdə iştirak eləyəcək. Deməli, İlham Əliyevin son dövrdə apardığı məqsəd yönlü siyasət nəticəsində Azərbaycan yenidən tam olaraq Rusiyanın orbitinə qaytarılır. Azərbaycan o dərəcədə yaxınlaşır Rusiyaya ki, bu onun milli təhlükəsizliyi üçün problem yaradır. Çünki Rusiya bu gün dünyadan təcrid olunur. Və Rusiya iki mənada təhlükəlidir onunla yaxın olmaq. Birincisi ona görə təhlükəlidir ki,
o böyük bir savaşın içindədir və bu savaşda o məğlub olacaq. Bu labüddür. Birləşmiş qərblə savaşda Rusiyanın qalib gəlmək şansı yoxdur. Nəyə görə mən Birləşmiş Qərb dedim? Çünki Ukraynanın arxasında Birləşmiş Qərb durur. Aydın məsələdir ki, bunu Ukrayna özü də etiraf edir ki, əgər ABŞ və Avropa İttifaqının böyük yedlilərin dəstəyi olmasaydı, Ukrayna indiyə qədər yəqin ki, davam gətirə bilməzdi Rusiyanın qarşısında. Yox, əgər bu qədər böyük Birləşmiş Qərb bu işin içindədirsə və Qərb liderləri açıq şəkildə və dönə-dönə vurğuyurlarsa ki, Rusiyanın qalib gəlməsinə imkan verməyəcək. Ukrayna qalib gəlməlidir. Deməli, Qərbin dediyi olacaq. Rusiya məğlub ediləcək. Və Azərbaycanın indiki hakimiyyət öz səhv başa düşdüyü şəxsi maraqlarına görə, nəyə görə vurğulayıram səhv başa düşdükləri? Çünki heç şəxsi maraqlarına da bu yol uyğun deyil. Görəcəksiniz. Perspektivdə özləri də görəcəklər ki, Rusiyanın batan gəmisinə minmək özləri üçün də bumerang effekti verəcək. Çox ağır bədəlini ödəyəcəklər bu səhv siyasətin. Ona görə də hesab edirəm ki, bu səhv siyasətin nəticəsində deməli, Azərbaycan üçün təhlükə yaranır ki, məğlub dövlətin müttəfiqi olaraq o məğlubiyyətin acısını Azərbaycana da çəkdirsinlər. Bu birinci təhlükə. İkinci təhlükə isə onunla bağlıdır ki, Rusiya bu böyük beynəlxalq münaqişənin geridə qalmış tərəfidir. Texnologiya yox, innovasiyalar yox, müasir iqtisadiyyatla bağlı heç bir təklif yox, hətta müasir idarə etmə ilə bağlı heç bir təklif yox. Yəni, sanki 20-ci əsrdən 21-ci əsrin savaşı gedir. Və üstəlik də bu geridə qalmış texnoloji baxımından, maliyyə baxımından, iqtisadiyyat baxımından, idarə etmə baxımından geridə qalmış bu ölkə üstəlik də qonşuları üçün təhdid mənbəyidir. Kefləri istəyəndə istənilən qonşu ölkəni təhdid edirlər. Bu yaxınlarda böyük yenə də mərkəzi deməli televiziyalarında, dövlət televiziyalarında kampaniyalar başladıblar. Bütün keçmiş Sovet İttifaqı ərazisinə özlərinə vətən kimi təbliğat aparırlar. Yəni bütün keçmiş Sovet respublikaları üçün böyük bir təhdiddir Rusiya. Və belə bir işğalçının yanında olmaq, belə bir işğalçının xoşuna gəlməkdən ötürü dünyanın mütərəqqi güc mənbələri ilə körpüləri yandırmaq Azərbaycan dövlətçiliyinə böyük bir təhlükə deməkdir. Ona görə mən vurğulayıram ki, bugün Azərbaycan hökumətinin, şəxsən İlham Əliyevin apardığı bu Rusiya pərəst siyasət, Azərbaycanı Rusiyaya ardıcıl şəkildə yaxınlaşdırmaq siyasəti Azərbaycanın milli maraqlarına ziddir, Azərbaycanı çox ciddi, müsbət perspektivlərdən məhrum eləyir, ölkəmiz üçün əlavə problemlər yaradır.